Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliğindeki Dövlət Sosial Müdafiə Fondu tərəfindən Novruz Bayramı ilə əlaqədar Mart ayının müavinət, təqaüd və ünvanlı dövlət sosial yardımları da qrafikdən əvvəl olmaqla bugün tam ödənilib. Nazirlikdən biqaza verilən xəbərə görə bundan əvvəl Martın 7-sində Bakı-Sumqayıt şəhərləri Abşeron rayonu, Martın 15-sində ölkənin digər bölgələri üzrə habelə qulluq stajına görə əlavələr alan pensiyaçıların Mart ayının pensiya ödənişləri həyata keçirilib. Beləliklə, Mart ayının bütün pensiya müavinət, təqaüd və ünvanlı dövlət sosial yardımlarının ödənişi bayram ərəfəsində yekunlaşıb. Bayramınız mübarək.